Abdullayev Əfşə xanım. 90-cı il, 1990-cı il yanvarın 25-i saat 7 iradələrində axşam gördüm vanni maşını dayandı, üstü yelkənli. Oradan nə qədər vanni düşdü, əllərində avtomat. Başladılar atmağa, özü o ana əvvəlcə o tərəf atdılar. Sonra çördülər binaya bizə sarı. Başladılar atmağa, atırdılar. Bizim evə çox düşdü. Pəncərələrim sındı, ondan sonra divarda xalçam deşildi, ondan sonra pərdələrim cırıldı, deşildi. Evə güllə də düşmüşdü. Ondan sonra uşaqlar qorxumuzdan heç bilmir hara girək. Getdik, durduq qapının dalında. Yoldaşım mərhəmətli dedi ki, ora durmayın, oradan qapıdan atarlar, sizə dəyər. Gəlin bura, girmişik, orada kladovka var, hamımız ora girmişik. Bacım oğlu da bizdədir, uşaq. Gəlib ki, Kanokuldan gəlib, Leningradda Vani məktəbdə oxuyur. Uşaq gəlib ki, nətər geçsin. Yollarda o vaxtı ara qarışmışdı, gedə bilmir uşaq. Uşaq gəldi, rəhmətli yoldaşımın yanına ki, nətər gedim də mən bir yad eləyim ki, mən çıxım gedim də, uçum çıxım gedim dərzimə. O da bizdə uşaq. Uşaq sürünə gəldi, o yerlə sürünürdü uşaq. Ondan sonra güllə hələ, o güllə düşmüşdü evə, o güllə də götürdü, dedi gedəcəm mən, aparacam orada deyəcəm ki, Ruslar bizi nətə qırırlar, güllələyirdilər. Belənçi nədir, qonşular hamısı yığıldı bizə ki, qorxdular da orada onların evinə yedolar. Ancaq qonşunun xaladeniki deşildi, ən çox üzə düşdü. O unutmaq olması, həm gözümün qabağındadır, nətər oxsaldatlar maşından düşdülər, avtomatdan inanırsan, rəngli yatlar çıxırdı. Hava da qaranlıqda, belə aylar tez qararlı hava. Rəngli, sarı, qırmızı, yaşıl yatlar atırdılar, rəngli şeylər çıxırdı, üzü düz o ana, əvvəldə parka səri atırdılar. Ondan sonra döndərdilər bəri evlərə. Onlar yalandan deyirdilər, güya ki, evin üstündə yanında, güya bizdə adam dayanmışdı, onları atırdılar. Yalandan elə bir şey düzəltdilər. Ancaq elə bir şey yoxdur, heç kim gözləmirdi ki, elə bir şey ola. Şova Sevil Mikail qızı. 20 yanvar küçəsində, 20 yanvar binasında yaşayıram. Bu bina tarixi binadır. Mən deyərdim, heç kəsin yaddaşına silinməyən bir mövzuya toxunulub bu günləri. Binada o qədər acınacaqlı həyat yaşadıq ki, o günləri 20 yanvar günündən sonra 25-də burada hadisə baş verdi. 25-i günü bura tanklar gəldi, BTR-lər gəldi. Görünməyən insanlar gəldi, boydan uca, əli silahlı, vəhşi insanlar. Kimi qarşısına keçirdisə, onları güllələyirdilər, vururdular, təhqir edirdilər. Hətta yaxınlaşırdıq ki, onlardan nəsə bir söz soruşaq, o zaman da bizi təhqir edirdilər, əllərindəki silahlarla hədəliyirdilər, yola salırdılar. O güllə bəran olanda göy üzərində neçə cür rənglər peyda oldu. İnsanlar, burada Şəfiqə xanım var, onun elə bil ki, soyuducusuna
Güllə ilə necə deşmişsə divarı, soyuducuyu da deşmişdi, çıxmışdı çölə. Hamı yerdə yatmışdı. Hamı qorxu içində, əlləri arxasında, başı üstə yerə yatmışdı. Biz elə şeylər görməmişdik, elə şeylər yaşamamışdıq. Yəni ki, onu həmin günü yaşadıq. Gəldi, atəş açırdılar, əli yalın insanlara hücum edirdilər. Hətta burada Şəmsəddin evinə bazarlıq elib evinə apararkən əlindəki sumkayla birlikdə onu gülləbaran eləyiblər. Ailəsinə başsağlığı verirəm buradan. Əbülfəz Cəfərov, onu da vəhşicəsinə güllə ilə burada vurublar. Hətta barmağından nişan üzüyünü də kəsib çıxardıblar. Çox vəhşiliklər törədiblər. Bu bina tarixi binadır. Tarixi bina olduğuna görə də biz burada yaşayırıq və onu hər an o acını yaşaya-yaşaya yaşayırıq. Çünki o heç kəsin yaddaşından silinməyən bir gün oldu. 25 yanvar.